Her vaxtınız xeyir olsun değerli izleyicilerimiz. Bugün size Prospekt yolunun kənarında 6 mərtəbəli yaşayışlı binanın 2-ci mərtəbəsində 52 kvadrat metr sahəsi olan 2 otaqlı yeni təmirdən çıxmış mənzil çəkib təqdim edirəm. Mənzilimiz gözəl təmir olunub. Qazı suyu işığı daim edir. Xırdalan şəhərində qeyd etdiyim kimi Prospekt yolunun düz kənarı. Qazı suyu işığı daim edir. Tam mərkəzdə yerləşir. Mətbəxin, koridorun, hamam tualetin yeri istib oldu. Qiymət 60.000 manatdır. Və əlacılara endirim nəzərdə tutulub. Əlaçının telefon nömrəsini görürsünüz ekranda. Zəng vurun. Əlaqə saxlayın. Gəlin baxın.